Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur müğənni İrim Derici xəstəxanaya yerləşdirilib. Big Az xarici mətbuata istinadən xəbər verir ki, sıx konsert proqramına görə davamlı səyahətə çıxan Dericinin bədəni bu yorğunluğa dözməyib. Müğənni fotolarını sosial şəbəkədə necə başladı, necə bitdi qeydi ilə paylaşıb. Bir müddət infeksiyadan müalicə olunan müğənninin müalicəsini gecikdirdiyi bildirilib.